Özünü polis əməkdaşı kimi təqdim edərək dələduzluq etməkdə ittiham olunan Rəşad Süleymanzadənin cinayət işi üzrə məhkəmə araşdırması başa çatıb. Qafqaz İnfonun məlumatına görə Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən sonuncu iclasda hökm oxunub. Hökmə əsasən Rəşad Süleymanzadəyə 3 il müddətlə şərti cəza verilib. O məhkəmə zalında həbsdən azad olunub. İttihama görə Rəşad Süleymanzadə zərər çəkmiş şəxslərə yalan vəd verərək ümumilikdə 21.500 manat pul ələ keçirib. İş üzrə zərər çəkmişlərdən ən çox ziyan dəyən Fəxri Muradov olub. Fəxri Muradov müəllimdir. Uzun illərdir təhsil sahəsində çalışır. O, Cəlilabad rayonunda məktəb direktoru təyin olunmasına kömək etmək üçün təqsirləndirilən şəxsə 15 min manat verib. Təqsirləndirilən növbəti zərər çəkmişdən isə qızını uşaq bağçasına tərbiyəçi düzəltməsinə kömək edəcəyi adı ilə 4 min sonuncudan isə qısa müddətdə qaytaracağını deyərək 2500 manat alıb. Rəşad Süleymanzadə cinayət əməlində özünü qismən təqsirli bilib. Məhkəmə istintaqı zamanı zərər çəkmiş şəxslər hər biri onlara dəymiş ziyanın ödənildiyini, hazırda şikayət və tələblərinin olmadığını deyiblər. Hökm qəbul olunarkən sözü gedən hallar nəzərə alınıb. Qeyd edək ki, Rəşad Süleymanzadə bu ilin fevralında həbs olunub. Ona qarşı Cinayət Məcəlləsinin 178.2.2, 178.2.4 və 32.4, 312.2-ci maddələri ilə ittiham irəli sürülüb.